Son iki günde Ermənistanda hükümetin istifası talebiyle itirazlar, küçə nümayişleri, mitinglər ve itaatsizlik aksiyaları keskin hal alıb. Ermənistanın baş naziri Nikol Paşinyanın istifasını tələb edən müxalifət nümayəndələri bu dəfə İrəvanın mərkəzi nəqliyyat qovşaqlarından biri Fransa meydanını bağlayıb. Meydana bitişik küçələrdə nəqliyyatın hərəkəti iflic olub. Aksiya yerinə çoxlu sayda polis qüvvələri, o cümlədən xüsusi təyinatlar cəlb olunub. Etirazçı daşnaqlarla xüsusi təyinatlı polis qüvvələri arasında ciddi toqquşma baş verib. Hər iki tərəfdən xəsarət alanlar olub. Daşnaqlara dəstək verən 30-dan çox tələbə saxlanılıb.